var? 2. Aslında 3'dür Rəsul, düz dedin. Kitab bizə 2 səs öyrədi. Hansı vardı? Ey, açıq hecada hansıdır Fərid? Ey, qapalı hecada? Ey, Fərid açıq heca nəyə deyilir? Açıq heca sonu samitlə bitərsə açıq heca, sonu samitlə bitərsə qapalı heca. Aferin Fərid. Bir hərfin neçə səsi var? 2. Hansı B? B. Nümunə verək. Basket. Yes, banana, bag. Okay. Basket. Yes. C hərfinin neçə səsi var? 2. Hansılardır? Z nasıl? Z nasıl? Z. Bir də K. C-dən sonra hansı saat gələrsə, neçə saat gələndə S səsinə keçir. Ey. Aha, 3. 3 var. İ, ay, vay. Nümunə verək. Velosiped, cycle, aha, mərkəz. School. Center. Yaxşı, onda Q-ya nümunə verək uşaqlar. Krater. Crocodile, crowd. That's okay. D hərfinin neçə səsi var? 2. D hərfinin neçə səsi var? 1. Rəsul düzdür. Hansı səsdir Rəsul? D. Nümunə verək Rəsul. Aha. Nümunə verək Rəsul. D. D. Okay.